Saatın əsas başlıqlarını təqdim etmək üçün yenidən Azərbaycan televiziyasında efirdəyik. Hər vaxtınız xeyir, əvvəlcə anonslar. Prezident İlham Əliyev Türkiyə Böyük Millət Məclisinin üzvlərindən ibarət nümayəndə heyətini qəbul etdi. Dünyanın nəzəri Manqolstanda Rusiya Prezidenti Vladimir Putin ilk dəfə olaraq Beynəlxalq Cinayət Məhkəməsinin Roma əsasnaməsini imzalayan ölkəyə səfər edəcək. Bakının Suraxanı rayonu ərazisində güclü yanğın nə yanır və səbəb nədir? Göygöldə kütləvi zəhərlənmə baş verdi, 10 yaşlı uşaq həyatını itirdi. İndi isə təfərrüatlarıyla. Prezident İlham Əliyev bugün Azərbaycan-Türkiyə Parlamentlərarası Dostluq Qrupunun rəhbəri Şamil Ayrımın başçılıq etdiyi Türkiyə Böyük Millət Məclisinin üzvlərindən ibarət nümayəndə heyətini qəbul edib. Türkiyə Böyük Millət Məclisinin üzvlərindən ibarət nümayəndiyyətini qəbul etdiyinə görə dövlətimizin başçısına təşəkkürünü bildirən Şamil Ayrım, Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğanın salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını Türkiyənin dövlət başçısına çatdırmağa xahiş etdi. Qonaq Türkiyə Böyük Millət Məclisinin ölkəmizdə keçiriləcək parlament seçkilərində böyük heyəti ilə müşahidəçi statusunda iştirak etdiyini bildirdi. Bu seçkilərin bütün Azərbaycan ərazisində keçirilən ilk parlament seçkiləri olmasının önəminə toxunan Şamil Ayrım, suverenliyimizin və ərazi bütövlüyümüzün tam təmin edilməsinin əhəmiyyətini vurğuladı. O, Şuşada keçirilən Türk Dövlətləri Təşkilatının dövlət başçılarının qeyri-rəsmi zirvə görüşündə təşkilata üzv ölkə başçıları ilə Şimali Kipr Türk Cumhuriyyətinin prezidentinin bir masada olmasına və Azərbaycanın Şimali Kipr Türk Cumhuriyyətinə göstərdiyi davamlı dəstəyə görə Prezident İlham Əliyevə minnətdarlığını bildirdi. Şamil Ayrım vurğuladı ki, Azərbaycan və Türkiyə prezidentlərinin qardaşlığı və dostluğu ölkələrimiz arasında münasibətlərin yol xəritəsini müəyyənləşdirir. Azərbaycanın inkişafının və əldə etdiyi nailiyyətlərin Türkiyədə böyük qürur hissi doğurduğunu deyən qonaq, ölkəmizin Qafqazın parlayan ulduzu olduğunu vurğuladı. Beynəlxalq münasibətlərdə Azərbaycanın artan roluna toxunan Şamil Ayrım, bir sıra beynəlxalq təsisatlarda, xüsusilə də Avropa Şurası Parlament Assambleyasında nümayəndə heyətimizə qarşı olan haqsızlığı və ədalətsizliyi qeyd etdi. Şamil Ayrım, regionda davamlı sülhün təmin olunması istiqamətində Azərbaycanın atdığı addımları dəstəklədiklərini vurğuladı. Ölkəmizdə keçiriləcək COP29-a hazırlıq işlərinin çox mükəmməl şəkildə aparıldığını vurğulayan qonaq bu beynəlxalq tədbirlə bağlı ölkəmizə uğurlar arzuladı. Azərbaycan və Türkiyə qardaşlığının və strateji müttəfiqliyinin əhəmiyyətini vurğulayan dövlətimizin başçısı ölkələrimizin daim bir-birinin yanında olduqlarını qeyd etdi. Prezident İlham Əliyev regional vəziyyətə toxunaraq dedi ki, Azərbaycan da regionda davamlı sülhün təmin olunmasının tərəfdarıdır. Dövlətimizin başçısı vurğuladı ki, bunun üçün özünün artıq dəfələrlə qeyd etdiyi kimi Ermənistan konstitusiyasında Azərbaycana qarşı olan ərazi iddiaları aradan qaldırılmalıdır və konstitusiya dəyişdirilməlidir. Azərbaycan prezidenti vurğuladı ki, artıq keçmişin qalığı olan ATƏT-in Minsk qrupu və onunla əlaqədar olan təsisatlar tamamilə ləğv edilməlidir. Dövlətimizin başçısı Minsk qrupunun ləğv edilməməsi ilə bağlı Ermənistanın mövqeyinin heç bir halda başa düşülən olmadığını dedi. Çünki əgər münaqişə keçmişdə qalıbsa və Ermənistanın baş naziri Azərbaycanın ərazi bütövlüyünü dəstəklədiyini ifadə edirsə, onda keçmişin qalığı olan Minsk qrupunun saxlanmasına nə ehtiyac var? Dövlətimizin başçısı dedi ki, görünür Ermənistan sülh müqaviləsində və regionda davamlı sülhün əldə edilməsində maraqlı deyil. Azərbaycan prezidenti qeyd etdi ki, Ermənistan qəsdən vaxt uzadır. Fransa, digər qərb ölkələri və başqa tərəflərdən yeni silahlar alır, öz ərazisində üçüncü tərəflərlə hərbi təlimlər keçirir. Bir sıra qərb təsisatlarında anti-Azərbaycan qüvvələrin ölkəmizə qarşı haqsız və ədalətsiz münasibətinə toxunan dövlətimizin başçısı vurğuladı ki, Avropa Şurası Parlament Assambleyasında bizə qarşı olan mövqe bilavasitə öz ərazi bütövlüyümüzü və suverenliyimizi təmin etməyimizlə əlaqədardır. Prezident İlham Əliyev Azərbaycanın Şimali Kipr Türk Cumhuriyyətinə davamlı şəkildə dəstək göstərdiyini qeyd etdi. Türk Dövlətləri Təşkilatının Şuşada keçirilən qeyri-rəsmi zirvə görüşündə Şimali Kipr Türk Cumhuriyyətinin də iştirak etməsinin önəminə toxundu. Görüşdə Azərbaycan-Türkiyə Parlamentlərarası Dostluq Qrupunun üzvləri çıxış edərək, ölkələrimizin daim bir-birinin yanında olduqlarını, Azərbaycanın gücünün Türkiyənin, Türkiyənin gücünün isə Azərbaycanın gücü olduğunu vurğuladılar. Azərbaycan-Türkiyə qardaşlığının əhəmiyyətini qeyd etdilər.
Prezidentin mətbuat xidmətinin məlumatını diqqətinizə çatdırırıq. Bugün Prezident İlham Əliyev Belarus Respublikasının Prezidenti Aleksandr Lukaşenkoya zəng edib. Dövlətimizin başçısı Aleksandr Lukaşenkonu ad günü münasibəti ilə təbrik edib, ona möhkəm cansağlığı və fəaliyyətində uğurlar arzulayıb. Belarus Prezidenti göstərilən diqqətə və təbrikə görə minnətdarlığını ifadə edib. Telefon söhbəti zamanı ölkələrimiz arasında dostluq münasibətlərinin müxtəlif sahələrdə uğurlu inkişafından məmnunluq ifadə olunub. Yüksək səviyyədə təmasların əhəmiyyətinə toxunularaq bu il Belarus prezidentinin ölkəmizə dövlət səfərinin əlaqələrimizin daha da möhkəmlənməsi işinə töhfə verdiyi bir daha qeyd edilib. Dövlət başçıları əməkdaşlığımızın perspektivləri və gələcək təmaslarla bağlı fikir mübadiləsi aparıblar. Bugün növbədən kənar parlament seçkilərində namizədlərin sonuncu təbliğat və təşviqat kampaniyası günüdür. Belə ki, sabah sükut günüdür və son hazırlıqlar artıq seçkiyə 2 gün qala demək olar ki, hər yerdə tamamlanır. O cümlədən Naxçıvan Muxtar Respublikasında yüksək səviyyədə artıq son hazırlıq işləri gedir. Muxtar Respublikada seçki ilə bağlı son məlumatlar nələrdir? Bizimlə birbaşa bağlantıda olan əməkdaşımız İlham Vəliyev məlumatları çatdıracaq. İlham, buyur, hansı məntəqədə sən son məlumatlar nələrdir, eşidirik? Bəli, Naxçıvan Muxtar Respublikasında da növbədən kənar Milli Məclisə, o cümlədən Naxçıvan Muxtar Respublikası Ali Məclisinə seçkilərlə bağlı artıq hazırlıqlar yekunlaşıb. Məntəqələr seçki prosesinə tam hazırdır. Qeyd edək ki, seçicilərin rahat, sərbəst və şəffaf şəkildə səs verə bilmələri üçün, eyni zamanda müşahidələrin aparılması üçün bütün şərait, lazımi şərait yaradılıb və eyni zamanda məntəqələr zəruri vasitələrlə təmin edilib. Biz daha ətraflı məlumat, yəni seçki prosesi hazırlığı ilə bağlı daha ətraflı məlumatı 4 saylı Naxçıvan şəhər seçki dairəsinin sədri Çingiz Həsəndən alacağıq. Çingiz müəllim, buyurun. Qeyd edeyim ki, Azərbaycan Respublikası Prezidentinin 28 günü 2024-cü il tarixli sərəncamı ilə 6-cı çağırış Azərbaycan Respublikasının Milli Məclisi buraxılmış və Azərbaycan Respublikası Milli Məclisinə növbədən kənar seçkilər təyin edilmişdir. Və bu sərəncamdan sonra Mərkəzi Seçki Komissiyası tərəfindən təqvim planı işləyib, hazırlanıb, qəbul edilmişdir və bu təqvim planında göstərilən bütün müddəalar dairə seçki və məntəqə seçki komissiyaları tərəfindən mərhələli şəkildə atılmışdır. Artıq demək olar ki, bütün məntəqə seçki komissiyaları seçkiyə tam hazır vəziyyətdədir. Bütün zəruri olan seçki avadanlıqlarla təmin ediliblər. Qeyd edeyim ki, Naxçıvan şəhər 4 saylı Naxçıvan şəhər seçki dairəsinin ərazisində 44 məntəqə fəaliyyət göstərəcək və bu məntəqələrdə 46.857 nəfər seçici qeydə alınıbdır. Onu da qeyd edeyim ki, artıq seçkiyə bildiyiniz kimi seçki məcəlləsinin 75.2-ci maddəsinin tələbinə görə 23 gün qalmış təşviqat başlayır, seçki bağlı təşviqat və 24 saat qalmış yekunlaşır. Artıq sabah, yəni 31 avqust 2024-cü il tarix səhər saat 8:00-da təşviqat yekunlaşacaq. Ondan sonraki mərhələdə, belə demək mümkünsə, artıq sükut günüdür. Bu müddət ərzində hansısa bir namizədin təşviqat aparması qadağandır. Sonraki mərhələdə isə 1 sentyabr səhər saat 8:00-də seçkilər başlayacaqdır, səsvermə başlayacaq. Qeyd edelim ki, 4 saylı Naxçıvan şəhər seçki dairəsinin ərazisində 4 web kamera quraşdırılıbdır və bu web kameralar vasitəsilə seçicilər, yəni istənilən şəxs dünyanın istənilən bir yerindən əlavə login və parol və qeydiyyat tələb edilmədən Mərkəzi Seçki Komissiyasının səhifəsinə daxil olaraq prosesi əvvəldən sona qədər fasiləsiz şəkildə izləyə biləcəklər. Təşəkkür edirəm ətraflı məlumat üçün və qeyd edim ki, ümumilikdə, yəni ümumi olaraq Muxtar Respublikada 6 dairə və 331 seçki, daha doğrusu məntəqə seçki komissiyası fəaliyyət göstərir. Mənim Naxçıvandan çatdıracaqlarım bunlar idi, söz sizdədir. Əməkdaşımız İlham Vəliyev idi. Onu da qeyd edək ki, növbəti buraxılışlarımızda məhz Respublikanın müxtəlif ərazilərində seçki hazırlığı ilə bağlı geniş reportajımız olacaq. Azad torpaqlarımıza da seçki hüququ qayıdıb və növbədən kənar parlament seçkiləri ilk dəfə olaraq ölkəmizin bütün suveren ərazilərində təşkil edilir. Laçınlı seçicilər də sentyabrın 1-də öz namizədlərinə məhz doğma əzəli yurdlarında dəstək olacaqlar. İndi biz 121 saylı Laçın seçki dairəsində seçkiləri hazırlıqla bağlı son məlumatları əməkdaşımız Elnur Tofiqdən almağa çalışacağıq. Elnur, hər vaxtın xeyri olsun. Buyur, məlumatları eşidək. Bəli,
Milli Məclisdə növbədən kənar parlament seçkiləri üzrə hazırlıq işləri işğaldan azad olunmuş ərazilərimizdə də artıq yekunlaşıb. Hazırda biz 121 saylı Laçın seçki dairəsinin 105 saylı məntəqəsindəyik. Məlumat üçün bildirmək istəyirəm ki, 121 saylı dairənin ümumilikdə 6 məntəqəsi məhz işğaldan azad olunmuş Laçın ərazisində yerləşir. Bunlardan 105-106 saylı məntəqələr Laçın şəhərində, digər 107, 108, 109 və 110 saylı məntəqələr isə Zerti, Qorçu, Sus və Zabux kəndlərində formalaşdırılıb. Ümumilikdə seçici sayı 4205-dir. Hazırda biz, bayaq qeyd etdiyim kimi, 105 saylı məntəqədəyik və burada 753 seçici qeydə alınıb və məntəqədə demək olar ki, seçicilərin keçirilməsi üçün, səs vermək üçün bütün hazırlıq işləri yekunlaşıb, səs vermə otaqları, bülletənlər məntəqələrə çatdırılıb, bildirişlər isə seçicilərə çatdırılıb və ünvan saatla bağlı bütün məlumatlar həmin bildirişlərdə yer alıb. Bildirmək istəyirəm ki, ən yaşlı seçicinin 97 yaşı var və ən əsası da odur ki, suverenliyimiz bərpa olunduqdan sonra artıq ikinci seçkidir ki, Azərbaycan işğaldan azad olunmuş və antiterror tədbirləri ilə Azərbaycanın nəzarətinə keçirilmiş ərazilərdə də seçkilər keçiriləcək və ilk seçkilər 7 fevralda prezident seçkiləri oldu ki, tam suveren ərazilərimiz bərpa olunduqdan sonra keçirildi və bu sayca ikinci və ilk növbədən kənar parlament seçkiləridir ki, işğaldan azad olunmuş ərazilərimizdə də seçilir, keçiriləcəkdir. Bəli, seçkilərdə iştirak üçün seçkilərə bayaq qeyd etdiyim kimi bildirişlər paylanılıb və şəhərdə, Laçın şəhərində 2 məntəqə formalaşdırılıbdır və bayaq bildirdiyim kimi hazırda biz 105 saylı məntəqədəyik və səs verməyə bugün istisna olunmaqla cəmi 1 gün qalır və seçki günü yəqin biz də buradan elə canlı bağlantılarımız olacaq seçki gedişatı ilə bağlı və demokratik, şəffaf seçkilərin keçirilməsi üçün bütün şərait yaradılıb. Laçından çatdıra biləcəklərimiz hələ ki bunlardır. Elnur Tofiq Laçından 121 saylı seçki dairəsindən bizə son məlumatları çatdırdı. Qeyd edək ki, Laçında 6 məntəqə var və 4205 seçici məhz sentyabrın 1-də öz namizədinə səs verəcək. Biz davam edirik. Paytaxtın Suraxanı rayonu ərazisində güclü yanğın baş verib. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Əraziyə Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb edilib. Suraxanı rayonu ərazisindəki yanğınla əlaqədar bəzi yollar da bağlanıb. Daxili İşlər Nazirliyinin məlumatına görə yanğın səbəbindən Rzayev küçəsi və Zığ şosesi havalimanı yolu istiqamətində nəqliyyatın hərəkətinə məhdudiyyət tətbiq edilib. Onu da qeyd edək ki, bir nəfərə yerində tibbi yardım da göstərilib. Bu məlumat son xəbərlər arasındadır. Biz isə davam edirik, daha bir hadisə ilə davam edirik. Belə ki, Göygöy rayonunun Balçılı kəndində bir ailənin 4 üzvü zəhərlənib. Təəssüf ki, az yaşlı uşaq ölüb. Belə ki, malqaranın dezinfeksiyasında istifadə edilən kimyavi preparatdan zəhərləndiyi ehtimal olunur. Məhz bu ilkin ehtimal və iddialar arasındadır. İstənilən halda nəticədə bir uşaq həyatını itirib, digərləri Gəncə şəhərinə yerləşən xəstəxanalardan birinə yerləşdiriliblər. İndi onların vəziyyəti barədə daha ətraflı məlumat almaq üçün müxbirimiz Xaliq Qurbanlı ilə birbaşa bağlantı yaradacağı. Xaliq, buyursun və dəqiq məlumatları səndən eşidək. Bəli, qeyd edim ki, Göygöy rayonunda bu ay ərzində növbəti dəfə kütləvi zəhərlənmə hadisəsi baş verib. Bu dəfə vətəndaşlarımız, Göygöy rayon sakinləri məskidədən deyil, bu səfər kimyəvi maddədən zəhərləniblər. İlkin məlumata görə hadisə bugün saat 12 radələrində rayonun Balçılı kəndi ərazisində qeyd alınıb. Belə ki, nənə hər 3 qız nəvəsini bit əleyhinə dərman vasitəsilə yuyan zaman, daha dəqiq desəyim, niastol kimyəvi maddəsindən istifadə edərək bitə qarşı nəvələrini çimizdirib və hadisə ilə bundan sonra baş verib. Belə ki, ilkin məlumata görə hadisə yerində uşaqlardan biri həyatını itirib, nənə isə ağır dərəcədə zəhərlənib. Hər iki uşaq da hazırda ağır dərəcədə zəhərlənmiş hesab olunub. Ümumilikdə zərər çəkənlərin və adları barədə, ümumilikdə onların vəziyyəti barədə bizə daha ətraflı məlumatı Göygöy rayon Mərkəzi Xəstəxanasının baş həkimi Vasif Əliyev məlumat verəcək. Buyurun, Vasif həkim. Deməli, Xalis müəllim, bu günləri günün birinci yarısında Göygöy rayonu Balçılı kənd ərazisindən təcil tibbi yardım xidmətinə çağırış olmuşdu və hadisə yerinə gedən tibbi briqada aşkarlanmışdı ki, ev şəraitində deməli, üçü az yaşlı uşaq olmaqla, biri böyük olmaqla kimyəvi maddə zəhərlənməsi ilə
deməli zəhərlənmiş vətəndaşlara tibbi yardım göstərilibdir. Onlarda biri deməli Orucova Aydan Nicat qızı həkimə qədər ölü vəziyyətdə aşkarlanmışdı. Digərləri iki az yaşlı uşaq və onların nənəsi Qasımova Mətənə İsmail qızı təcil tibbi yardım briqadası ilə xəstəxanaya çatdırılmışdı. Xəstəxanada müvafiq tibbi yardım göstərildikdən sonra ixtisaslı müayinə və müalicə üçün az yaşlı uşaqlar Gəncə Birləşmiş Xəstəxanasının nəzdində fəaliyyət göstərən uşaq xəstəxanasına göndərilmişdi. Qasımov Mətənə İsmail qızı isə hal-hazırda Gəncə Birləşmiş Xəstəxanasının Abbas Adanda Xəstəxananın reanimasiyası şöbəsindədir. Təşəkkür edirəm. Xatırladaq ki, hazırda xəstələrdən ikisi Gəncədə yerləşən 2 saylı uşaq xəstəxanasında, nənə isə Abbas Adadına Şəhər Xəstəxanasının reanimasiya şöbəsində hazırda müalicə və müayinələr davam etdirilir və aldığımız məlumata görə nənənin vəziyyəti ağır olduğundan onu Bakı şəhərində ixtisaslaşdırılmış xəstəxanalardan birinə köçürməsi nəzərdə tutulur və hal-hazırda zəhərlənmə faktı ilə bağlı Göygöl rayon prokurorluğunda araşdırmalar da davam etdirilir. Bizim hələ ki çatdıracaqlarımız bu qədər. Buyurun, söz yenidən sizdədir. Əməkdaşımız Xaliq Qurbanlı Göygöldə bizə son Göygöldə baş verən zəhərlənmə faktı ilə bağlı son məlumatları çatdırdı. Onu qeyd edək ki, həkim də az əvvəl Xaliqə müsahibə də qeyd etdi ki, zəhərlənmə faktı olub dərmanın, amma onu qeyd edək ki, hələ dərmanın dəqiqləşdirilməsi tam olaraq təsdiqlənməyib, yəni dəqiqləşdirilməyib. Faktla bağlı araşdırma aparılır. Rəsmi məlumatlar olduqca diqqətinizə növbəti buraxılışlarda çatdıracağıq. Biz isə davam edirik. 4 nəfər maskalı şəxs mənzilə daxil olaraq ev sahibinin əl qolunu bağlayıb, 15 min manat dəyərində qızıl zinət əşyalarını ələ keçiriblər. Hadisə Axtafanın Poylu qəsəbəsində qeydə alınıb. Polisin keçirdiyi tədbirlərlə quldurluğu törətməklə şübhəli bilinən keçmiş məhkumlar, Qaradağ sakinləri Cəfər Babayev, Sadiq Məmmədov, Bərdə sakini Rəşad Nuriyev və Axtafa sakini Röyal İsmailov saxlanılıb. Onların başqa bir ərazidən VAZ-2106 markalı avtomobil qaçırması da müəyyən edilib. Araşdırmalar davam etdirilir. Gəldi Poli kəndinə, girdi evə. Oğruq fikri ilə girmək istəyirdik. El oldu ki, evdə adam oldu. Orada pul var idi, bir də qızıl var idi. Tələsdiyimizdən pul evdə qaldı, qızılı götürdük çıxdıq. Əlini bağlamışdılar ki, mədəl çıxmasın, çölə biz qaça bilək. O da boş bağlandı, o üçün bir çölə çıxandan sonra gördük ki, mədadır. O da bizdən bir 20 saniyə sonra darqazanın ağzındadır. Biz təzdən oradan qaçdıq qonşunun çəpərindən. Qubada narkotik tərkibli bitkiləri becərən şəxs saxlanılıb. Sahib Bağırovun həyətiyan sahəsinə baxış zamanı kultivasiya yolu ilə yetişdirilən çətənə kolları və 5 kilogram marixuana aşkarlanıb. Keçirilən digər tədbirlərlə narkotiklərlə əlaqəli daha 7 nəfər də saxlanılıb. Müxtəlif növ narkotik vasitələrin qanunsuz dövriyyəsinin qarşısı alınıb. Faktlarla bağlı cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir. Nərimanov rayonunda isə 5 narkokuryer saxlanılıb. Polis əməkdaşlarının keçirdiyi tədbirlər zamanı saxlanılan Rasim Kərimov, Nəriman Nərimanov, Ramil Allahverdiyev, Rüstəm Kərimov və İsa Ağayev Bakıda narkokuryerlik edən əsas şəxslər hesab edilir. Onlardan ümumilikdə 19 kilogram heroin, marixuana və psixotrop maddə metafetamin aşkarlanıb. Bugün qardaş Türkiyənin zəfər bayramıdır. 102 ilə və çətin mübarizə nəticəsində əldə olunan böyük zəfər Türkiyənin bütün şəhərlərində və xarici nümayəndəliklərdə coşqu ilə qeyd olunur. Silsilə tədbirlər çərçivəsində Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan, hökumət üzvləri, Silahlı Qüvvələrin komandanları, Cümhuriyyətin qurucusu Mustafa Kemal Atatürk'ün mavzoleyini, anıt qəbri ziyarət ediblər. Rəcəb Tayyib Ərdoğan daha sonra Prezident iqamətgahında təbrikləri qəbul edib. 1922-ci ilin 26 avqustunda Mustafa Kemal Atatürk'ün baş komandanlığı ilə başlayan müharibənin 30 avqustda Dumlupınarda qələbə ilə nəticələnməsi bayram kimi qeyd olunur. İlk dəfə 1923-cü ildə qeyd edilən qələbə günü 1926-cı ildən rəsmi olaraq Zəfər bayramı elan olunub. Marmaris'də Azərbaycan rüzgarı bu şəhərdə Azərbaycan mədəniyyəti və sənəti günü tədbirləri başlayıb. Azərbaycanın Türkiyədəki səfirliyinin nəzdindəki Azərbaycan Mədəniyyət Mərkəzi tərəfindən təşkil olunan tədbir konsert proqramı ilə başlayıb. Hoş geldiniz.
Tarixi turizm şəhəri olan Marmaris-də Azərbaycan Mədəniyyəti və Sənəti Günü tədbirləri keçirilir. Tədbirin ilk günü qədim amfiteatr səhnəsində Əlvidasın Şarkılar adlı möhtəşəm konsert proqramı təqdim olunub. Şəhər sakinlərinin və turistlərin maraqla izlədiyi konsert proqramında Azərbaycan mədəniyyəti, tarixi, sənəti, turizminə dair video material nümayiş etdirilib. Tədbir iştirakçıları Azərbaycan-Türkiyə qardaşlığı, mədəni əlaqələrimiz, mədəniyyətimiz, zəngin musiqi sənətimizlə yaxından tanış olmaq fürsətini qazanıblar. Tamaşaçılar Azərbaycan müğənnilərinin ifasında milli musiqimizin sehrinə düşüblər. Azərbaycan Mədəniyyət Mərkəzinin Azərbaycan Xalq Rəqsləri Ansamblının təqdimatındakı milli rəqslərimiz maraqla qarşılanıb. Türkiyənin məşhur incəsənət ustaları da öz mahnıları ilə gecəyə xüsusi rəng qatıblar. Azərbaycan Mədəniyyəti və Sənəti Günü tədbirləri avqustun 31-də Antalya şəhərində davam edəcək. Bu şəhərdəki Nazim Hikmət Kongres Mərkəzində Azərbaycan Gözəl Sənətləri adlı sərgi təqdim olunacaq. Vüsal Əməzadə, Aztəvi Xəbər. İndi isə bütün siyasi nəzərlərin yönəldiyi Monqolistan səfəri barədə bir məlumatımız var. Belə ki, Rusiya Prezidenti Vladimir Putin sentyabrın 3-də Monqolistana səfər edəcək. Bu, Beynəlxalq Cinayət Məhkəməsinin Putinin həbsinə order verməsindən sonra Rusiya dövlət başçısının Roma statutuna qoşulmuş bir dövlətə ilk səfəridir. Kremlin mətbuat katibi Dmitri Peskov səfərin bütün aspektlərinin diqqətlə işlənilib hazırlandığını bildirib. Onun sözlərinə görə, Monqolistanın Beynəlxalq Cinayət Məhkəməsinin Roma statunu imzalaması bu səfər üçün heç bir maniyə yaratmır. Narahatlığa səbəb yoxdur. Bizim Monqol dostlarımızla çox gözəl dialoqumuz var, deyə Peskov vurğulayıb. Vladimir Putin Monqolistanda Sovet və Monqol Silahlı Qüvvələrinin birgə qələbəsinin 85 illiyi münasibəti ilə keçiriləcək təntənəli tədbirlərdə iştirak edəcək. Dava bildirik, Ukraynada F-16 qırıcısı qəzaya uğrayıb, hadisə avqustun 26-sında baş versə də bugün rəsmi olaraq təsdiqlənib. Pilot Aleksey Mes dünyasını dəyişib. Bu, qərb ölkələrinin Ukraynaya təhvil verdiyi F-16-ların ilk itkisidir. İstintaq qəzanın bir neçə mümkün versiyasını Ukrayna hava hücumundan müdafiə sisteminin səhvən atəşini, texniki nasazlıq və pilot xətasını nəzərdən keçirir. CNN qəza nəticəsində həlak olan pilotu Ukrayna üçün böyük itki alıb. Ölkədə az sayda pilotun F-16-nı idarə etmək üçün təlim keçdiyi ilə qeyd edilib. Müharibə meydanına da nəzər salaq, Rusiya qüvvələri Ukrayna ərazisinə İskəndər ballistik raketi və 18 ədəd şahid tipli kamikatsiya dronu atıb. Ukrayna ordusu 12 dronu zərərsizləşdirə bilib. Hava hücumundan müdafiə bölmələri Ukraynanın 5 bölgəsində Vinnitsa, Nikolayev, Dnepropetrovsk, Xerson və Sumıda işə düşüb. Suma vilayətinə hava hücumunda bir nəfər həlak olub, 8 nəfər yaralanıb. Mərmi sənaye müəssisəsinə düşüb. Hadisə yerində yanğın baş verib. Rusiyanın nəzarətində olan Krım yarımadasına isə Ukraynanın hava hücumu olub. Kirovskda 3-ü aerodrom yaxınlığında, biri isə dəmir yol stansiyasında olmaqla 4 partlayış qeydə alınıb. Cankoy ərazisində də partlayış səsi eşidilib, dağıntılar və xəsarət alanlar barədə isə məlumat verilmir. Yaxın şərqdən də danışaq İsrail hərbçiləri Qəzzanın cənubunda humanitar yardım karvanına hava zərbəsi indirib. Əl-Cəzirə telekanalının məlumatına görə Rəfahdakı xəstəxanaya dərman və yanacaq daşıyan karvana hücum nəticəsində 5 nəfər həlak olub. Yardımın çatdırılmasını Birləşmiş Ştatların Anera Xeyriyyə Təşkilatı həyata keçirib. İsrail Müdafiə Qüvvələri Həmasın yardım karvanındakı avtomobillərə ələ keçirməsinin qarşısının alındığını bildirib. Təşkilatın Fələstindəki nümayəndəsi Sandra Rəşid isə ordunun məlumatını təksib edərək Anera'nın əməkdaşlıq etdiyi nəqliyyat şirkətindən bir neçə nəfərin öldüyünü bildirib. (Gülüyor)
Almanya 2021-ci ildən bəri ilk dəfə Əfqanistan vətəndaşlarını deportasiya edib. Almanya hökumətinin sözcüsü Stefan Heberstreit bildirib ki, söhbət Almanyada qalma hüququ olmayan məhkumluğu olan şəxslərdən gedir. Deportasiya Qətərin dəstəyi ilə həyata keçirilib. Şpigelin məlumatına görə mühacirlər Leipzig havalimanından Qatar Airways-in charter reysləri ilə Əfqanistanın yola salınıblar. Xatırladaq ki, avqustun 24-də Zolingen şəhərinin 650 illik yubileyinə həsr olunmuş festivalda Suriyalı miqrant bıçaqla 3 nəfəri öldürüb, 8 nəfəri yaralayıb. Hadisədən sonra Almanya hökuməti təhlükəsizlik tədbirlərini gücləndirmək qərarına gəlib. Yeni plana əsasən silahdan istifadə edən qaçqınların deportasiyası tezləşdirilib. Yəməndə isə güclü leysan növbəti dəfə kütləvi insan tələfatına səbəb olub. Malhan şəhərində yaşayış məntəqəsində su bəndinin çökməsi nəticəsində ölənlərin sayı 41 nəfərə çatıb. Onlarla adam itkin düşüb, daşqın və torpaq sürüşməsi 40 evi tamamilə dağıdıb. 200-dən çox ev yararsız vəziyyətə düşüb, ümumilikdə 1000-dən çox ailə daşqından zərər görüb. Güclü sel avtomobilləri aşırıb, fəlakət bölgəsində axtarış xilas etmə işləri davam edir. Yəməndə son həftələr baş verən daşqınlar nəticəsində həlak olanların sayı 100-ü keçib. Yerli gündəmə qayıdaq, gələn ay ölkəmiz ADEX 5-ci Azərbaycan Beynəlxalq Müdafiə, eləcə də 14-cü Beynəlxalq Daxili Təhlükəsizliyi Müdafiə və Xilas Etmə Avadanlıqları sərgilərinə ev sahibliyi edəcək. Bu sərgilər xarici şirkətlərlə hərbi sənaye sayəsində təcrübə mübadiləsinin aparılmasına şərait yaradır. ADEX sərgisi 10 ildir ki, müdafiə və təhlükəsizlik sənayesinə öz töhfəsini verir. Ən son texnologiya və avadanlıqların nümayişi, beynəlxalq əlaqələrin qurulması və əməkdaşlığın gücləndirilməsi üçün mühüm platformaya çevrilib. 24-26 sentyabr tarixlərində keçiriləcək sərgilərdə həm də müdafiə sənayesi, təhlükəsizlik sahələrinin aktual problemlərinə dair sesiya və panel müzakirələr, işgüzar görüşlər təşkil ediləcək. Sərgi ilk dəfə olaraq yeni istifadəyə verilmiş 4-cü pavilyonu əhatə edəcək və qeyd edək ki, 250-dən çox şirkət 36 ölkədən təmsil olunacaq. Artıq təsdiq ediblər iştiraklarını ki, bu öz növbəsində öncəki ilin tədbirin sərgidən 32% daha artım nümayiş biz müşahidə edirik. Onu da qeyd edim ki, bu il ilk dəfə təmsil olunan ölkələr də var. Bunlar arasında ABŞ, Qətər, Misir, Macaristan, Slovakiya kimi ölkələr ilk dəfə təmsil olunacaq. Belə ATV Xəbər komandasının hazırladığı xəbərləri izlədiniz. Hələlik.